Salam, hər birinizi xoş gördük. Efirdə mən, Ülkər Abbaszadə. Bugün olan xəbərləri diqqətinizə çatdırıram. Azərbaycan-Ermənistan sərhədində baş verən atışma nəticəsində hərbi qulluqçumuz şəhid olub. Bugün Azərbaycan-Ermənistan dövlət sərhəddinin Naxçıvan Muxtar Respublikası sahəsində düşmən tərəfinin növbəti təxribatının qarşısını alarkən döyüş tapşırığını yerinə yetirən zaman Azərbaycan ordusunun hərbi qulluqçusu, Əskər Tatarov Adil Əlioğlu şəhid olub. Müdafiə Nazirinin rəhbərliyi şəhidin ailəsinə və yaxınlarına dərin hüzünlə başsağlığı verir, səbir diləyir. Müdafiə Naziri bildirir ki, törədilən təxribatın arxasında birbaşa bir neçə gün əvvəl qoşunların bu istiqamətdə yerləşən qarşı durma xəttində səfərdə olan Ermənistanın yeni təyin edilmiş Müdafiə və Xarici İşlər Nazirləri dayanır və onların göstərişi ilə həyata keçirilməsi istisna olunmur. İndi isə keçək növbəti xəbərimizə. Bayıldı hündür mərtəbəli bina çökə bilər. Bakının Səbail rayonunun Bayıl qəsəbəsinin Buxta küçəsi 9 ünvanında sürüşmə prosesindən sonra İbrahim Məmmədov 2A küçəsində yerləşən 16 mərtəbəli binaya bitişi köməkçi binada çökmə prosesi yaranıb. Bunu Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Geoloji Kəşfiyyat Xidmətinin Geoloji Planlama Ekspedisiyasının rəisi Əziz Qaralov deyib. Onun sözlərinə görə, həmin köməkçi binanın sütunlarından biri təxminən 20 sm çöküb. Əziz Qaralov qeyd edib ki, Buxta küçəsi 9 ünvanındakı sürüşmə sahəsində vəziyyətin mütəmadi olaraq dəyərləndirilməsi üçün 11 mayak quraşdırılıb. Ərazinin müxtəlif hissələrində quraşdırılan mayaklar vasitəsilə sürüşmə sahəsindəki dəyişikliklərin olub-olmadığı müəyyənləşdiriləcək. Yeni təyin olunan nazir İnam Kərimov keçmiş bankira vəzifə verdi. Kənd Təsərrüfatı Nazirliyi yanında Agrolizing Açıq Səhmdar Cəmiyyətinə daha bir sədr müavini təyin edilib. Bu, Mehman Məmmədoğlu İsmailovdur. O, bundan əvvəl Kapital Bank Açıq Səhmdar Cəmiyyətinin departament direktoru, hazırda ləğv prosesində olan Texnika Bank Açıq Səhmdar Cəmiyyətinin audit komitəsinin sədri, Bank of Azərbaycan Açıq Səhmdar Cəmiyyətinin Müşahidə Şurasının sədri, eləcə də Azərbaycan Mərkəzi Bankının şöbə müdürü vəzifələrində çalışıb. Azərbaycanda daha bir qadın plastik əməliyyatın qurbanı oldu. Bakıda xəstə əməliyyat masasında vəfat edib. Hadisə bir müddət öncə Sabunçu rayonunda yerləşən Stimul Hospitalda baş verib. Həkim Elçin Sodan, pasiyent Yeganə Quliyevanı plastik əməliyyat edərkən o stolda keçinib. Yeganə Quliyeva əməliyyat başa çatmamış dünyasını dəyişib. Faktla bağlı Sabunçu rayon prokurorluğunda cinayət işi açılıb, daha sonra iş Bakı şəhər prokurorluğuna verilib. Elçin Sodanın apardığı əməliyyat zamanı xəstənin vəfat etməsinin səbəbləri istintaq tərəfindən araşdırılır. Rusiya Federal Təhlükəsizlik Xidmətinin əməkdaşları Pomidor Kralı Vahid Novruzovu həbs edib. Rusiya Federal Təhlükəsizlik Xidmətinin Moskva idarəsinin əməkdaşları ötən həftə mayın 14-də Moskva ətrafı vilayətin Mtişi şəhərində iri azərbaycanlı biznesmen Pomidor Kralı kimi tanınan Vahid Novruzovu həbs edib. Bir neçə şirkətin sahibi və 20-dən çox biznes növü ilə məşğul olan Novruzov vəzifəli şəxsə rüşvət verməkdə ittiham olunur. Vahid Novruzov Mtişi şəhərindəki Bakinski Bulvar restoranında heyrətdən donub qalmış azərbaycanlıların gözü qarşısında saxlanılıb. Saxlanılandan dərhal sonra Rusiya İstintaq Komitəsinin Mtişi şöbəsi tərəfindən onun barəsində həbs qəti imkan tədbirinin seçilməsi üçün məhkəmədə vəsadət qaldırılıb. Məhkəmə vəsadəti təmin edib və Novruzovun barəsində 2 aylıq həbs qəti imkan tədbiri seçib. Pomidor Kralı Novruzovun hansı vəzifəli şəxsi rüşvətlə ələ aldığı barədə məlumat yoxdur. Amma hüquq mühafizə orqanlarındakı mənbələr deyiblər ki, Novruzovun şəhərdəki mağazaların, pərakəndə ticarət köşklərinin əksəriyyəti qanunsuzdur və onun biznesi illərdir ki, yerli məmurlarla, o cümlədən yüksək vəzifəli polislərlə korrupsiya əlaqələri sayəsində çiçəklənib. Bugün olan xəbərlər bu qədər. Sağ olun, salamat qalın.